Göygöl rayonunda dövlət qulluqçuları peşə bayramlarını qeyd ediblər. Əvvəlcə ümumili lider Heydər Əliyevin abidəsi önündə gül dəstələri düzülüb. Çıxış edənlər artıq 13 ildir qeyd olunan peşə bayramının əhəmiyyətindən danışıblar. Ötən müddət ərzində ölkədə dövlət idarəçiliyinin və dövlət qulluğunun təkmilləşdirilməsi ilə bağlı islahatlar aparılıb. İnzibati sistemin tənzimlənməsinə dair kifayət qədər qanunlar qəbul olunub. Dövlət rəhbəri tərəfindən fərman və sərəncamlar imzalanıb. Dövlət qulluğunun normativ hüquq bazası yaradılıb və son illər ərzində xeyli sayda gənc dövlət qulluğunda işə qəbul olunub. Onların arasında rəhbər vəzifələrdə çalışanlar da var. Hazırda Göygöl rayonunun müxtəlif idarə və təşkilatlarında 150-dən çox dövlət qulluqçusu işləyir. Onlardan 8 nəfərə səmərəli fəaliyyətinə görə orden və medallarla təltif olunub. Tədbirdə rayonun ictimai siyasi və mədəni həyatında fərqlənən şəxslərə fəxri fərmanlar verilib.